Ebu Zer səhvə səhabələrindən biri idi. Səhvə səhabələri o şəxslər idi ki, Ərəbistan yarımadasının hər yerindən Peyğəmbərə yaxın olmaq üçün Mədiniyə gəlmişdilər. Ev eşikləri olmadığından məscidin kənarında səhvə adlanan səkilərdə yatıb dururdular. Əbu Zər sonralar Ümmi Zər adı ilə şöhrət tapan qadın səhabələrdən biri ilə evləndi və səhvə əhalisindən ayrıldı. Təbiyyətcə səhrada yaşamağı xoşladığına görə Mədinənin yaxınlığındakı təpələrdən birinin üstündə daxma tikdi. Ey, bacı! Dəvədən, atdan, qatırdan bir şey yoxdur ki, minib rahat gedəsiz? Yox, qardaş, biz yükümüzü öz çinimizdə aparırıq. Hansı tayfadansız? Benim mükafat. Bizden ne istiyorsun kardeş? Hiç ne. Dəvəyə minsəz, daha rahat olar. Mən də bəni müsibət tayfasındanım. Qəbul elə dəvəni. Zəvvəcdükə nəfsi ələ sədaqi məlum. Qəbul. Əbu Zərin naməlum taleyinə xoş gəlmisən.